mən Abdayev Əlvan Fərmanoğlu 62-ci il təbəllüdə. Deməli, mənim ayaqlarımda stent lazım idi. Yeriyə bilmirdim hər hazırda. O minvalla ilaciyyət elədim mən Məlhəmdə qospitala. Orada İlqar Hüseynov həkimə. Və mən o topli kağızlarımı götürüb getdim onun yanına. O topli kağızlarına baxandan sonra dedi ki, o mənlik. Və mən deməli iyun ayının 6-sı getdim onun yanına. Getdim, o mənim əyağımı topri elədi. İkinci dəfə sənə dedi ki, ayın 18-i gələrsən. Mən də ayın 18-i getdim. Bizi birinci dəfə topri olandan sonra heç bir əyağımıza hiss eləmirdim. Amma ayağımda biraz güçsüzlük əmələ gəlmişdi. Mən 18-i getdim bunun yanına. O başladı məni, ağında başlayıb, doprin eləməli. Deməli, birinci doprini eləyəndə 58 dəqiqəyə eləmişdi. Bu ikinci doprini eləyəndə 1 saatdan çox, 1 saat 80 dəqiqəyə gedir. Bu mənim damarlarımla oynamağa başladı. Düz, İnandığınız sözə hava verirdi, köhədə orada bir prosedur qaydalar vardı. Hava sözə verirdi, damar söz şişirdi, bu da başlayırdı, orada öz işin görür. Elə bir cürə ki, kanalizasiya sistemidir, elə cürə mənə zarıtdı, zarıtdı. Nəhayət işim qutarandan sonra mən əzəsi bir gecə qalmalıydım orada. Sonra müəyyən prosedurlardan keçməli idim orada. Bilincə ki, birinci dəfə keçmişdim. Yəni, ikinci dəfə keçmədim. Elə dedi, dur, getdi evə. Gəldim evə. Evə gəldim. Gecə gördüm ki, mən artıq yeriyə bilmirəm. Ayaqlarım da ağrıyır. Mən səhər-səhər getdim. Müraciət edirəm ki, ayır qar. Olmaz axı, bir yan mənim öldürür. Dedi, dur gəl bura. Getdim, dedi ki, bəs ağ da burada qal, ağla baş verir. Mən onu sarıyacaq, narahat olma. O mənim əyağımı, o qalın şeylər var, rezimlərlə. Onu sarıdı və dedi ki, 3 gün açma bura. Və 3 gün bunu açmadı. Axı gördüm, ayağım yetərlidir, qapqara qaralıb. Üçüncü günü açdım, getdim bunun yanına. Dedim ki, belə-belə, İlqar Hüseynov, ay qardaş, mən öldürə baxam. O baxdı, ayağıma müəyyən şeylər saldı, elədi. Ay, yox, heç nə olmayıb, narahat olma. Dedim, axı bu qangrenadır. Mən bu qangrenadan ölürəm. Həqiqətən də qangren eləmişdir. O, o sözdən sonra dedi, yox, qangren əzad yoxdur. Bir dənə iğnə vurdu, dedi, durub gedə bilərsən. Və özü də çıxdı aradan. Mən iki gün zariyə-zariyə qaldım. Axırda mən qardaşımın uşaqlarına dedim ki, məni aparın göysə. Orada ölmək istəmirəm. Çünki mən ayağım yox idi. Qangren almışdım. Uşaqlar mən apardım köçə. Gecəni də yatdım orada. Sonra dedilər, yox, istəni ölməyə qoyular. Sözündən məni köçə, təzimi mərkəmə gətirdilər. Orada Famil doktor ayağıma baxan kimi, dedi, bunu səhirliyi, topçu başa bak.
topsu başıma götürdüm, geldiler beni. Ve beni həqiqətən bura qəbul edirlər. Artıq iş işdən götürmüşdüm. Kimisə vasitəsilə, indi axtıyorum deyilir, tanınmışam deyilir. Bir tanı məni bura qəbul edə bilər. Və başlandılar müalicə eləməyə. Dedilər, üç adam səni tapşırıb, misal ki, axtıyorum köməkliyi. Nəysə, üç gün, dörd gün mən burada başladım mavirə olunmağa. Get-gedə özümə gəldim. Sonra dedilər ki, artıq bunun ayağının vaxtıdır, kəsilmək vaxtıdır. Çünki bu belə gedirmək. Müəyyən bir hissəsini bu ailəyə qədər elədilər və dedilər, burada budur ki, bura qədər bir təri gətirdilər, saxladılar, yenə sağ olsun. Buradan bu ayına başladılar, ya kəsdilər ki, heç olmasa protez yeri qalsın burada. Və mən də sağ olsun, gör namazı, mənə yardımlar elədi, çox Allahın canı sağlığı versin. Bir ayağımı bədbəxt edən, o biri, bəli. İndi bu ayağımı bu şeyləri, varitə elədi. Mənim bu, necə deyərlər, bu xala sana həkimi, mən məhkimə gəlmək istəyirəm. Və ona görə də mən Nizami rayon prokurorluğuna və Nizami rayon daxili işlər nazirliyinə və başda tibbi nazirliyinə, mən həmən hamısına müraciət edirəm ki, mənə dəyən bu ziyan yerinə qaytarılsın. Mənim elə neçə yaşım var ki, mən 47-20 səhnədə keçirtmişəm. Ömrümün sürünü səhnədə keçirtmişəm. Mən tamaşalar oynamışam. Mən ömrümü bütün həbs edirmişəm. Azərbaycan mədəniyyətinə indirəm. Axırda da yenə naxşam doktorlar gəlib mənim həyatımı məhv edən. Mən xahiş edirəm, bütün orqanlardan mənim bu işlərimə kömək eləsinlər. Bu ədalət yerdə qalmasın. Çox sağ olun.